Bugünkü mövzumuz yenə də deyirik, cəmiyyətdə özümüzü necə aparırıqdır sualımız. Mən istəyirəm elə psixoloqla başlayaq. Aytan xanım, cəmiyyətdə özümüzü necə aparırıq? Səsləri bura verək. İlhamə xanımla gedir söhbət. İlk dəfə də bura çıxmışdı. İlklərdən biri, Elçin Əlbəyliyindən. Mən cavab verə bilərəm, hörmətli. Təbii, təbii. Hörmətli psixologumuz. O mikrofonla efirə... Ziyalı olaraq, həm ziyalı olaraq, həm bir psixolog olaraq. Təbiidir ki, qarşımdakı insanı özü kimi anlayıram, başa düşürəm. Mən psixologam, mən anlaya bilərəm. Amma cəmiyyətdə... Siz niyə birbaşa İlhanə xanımla başladınız ki? Gənc uşaqların, gənc oğlanların, gənc qızların, yəni, bilirsiniz, ziyalı olduğuna görə bu mənə təsir edir. Amil bəy, ziyalı olmasaydı, deyərdim ki, necə gəldi hərəkət etsin. Bu nədir, jeniyadır, bu nədir? Bəli, bəli, mən cavab verməyə hazıram. Çox üzr istəyirəm, fikrimi çatdırım. Siz kifayət qədər danışdınız. Yox, axı, mən fikrimi tamamlamamışam. Yox, siz onda mənim haqqımda məlumatlı deyilsiniz, Amil müəllim. Mən iki universitet tutarmışam. Mən məlumatlıyam. Çünki indi dünən efir qapısını tanımayan adamlar İlhamə xanım haqqında bildi-bilmədi danışırlar. Əvvəla İlhamə xanım Elşad qızı Azərbaycan Dövlət Televiziyasının əməkdaşı olub. 17 yaşında ikən. Bəli. Mən dedim axı ki, xanım efir görəndə biz efirlərdə olmamışıq. 95-ci ildə Ulu Öndərimiz Heydər Əliyev cənablarından mən və bir neçə televiziya əməkdaşı işimizdə dəqiq işlədiyimizə görə mükafat almışıq. 2022-ci ildə Qarabağ Azərbaycandır deyiləndə deməli, Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev mənim mahnım səsləndi. Təyyar Bayramov, mənim sözlərimə bir çox bəstəkarlar, xalq artistləri, Eldar Mansurov, Cavanşir Quliyev, Tali Haciyev... Amma qəbul edək ki, cəmiyyətdə Aytan xanım... Bir dəqiqə, qoyun, mən söz deyim. Mən iki universitet tutar, cəmiyyət özü bilər. Sizin bir əməkdaşınız da burada olacaq. Mən Amil müəllim, bir dəqiqə, maşallah, çoxdular, mən cavab verməliyəm. Mən İncəsənət Universitetinin dram, kino aktorluğu fakültəsini bitirmişəm. Sonra jurnalistika. Bu, başqa-başqa şeylərdir. Düzdürmü? Məni televiziyaya kim gətirib, kim bəyənib, minlərlə üzr istəyirəm. Aytan xanım, sizlə də bir neçə verilişlərdə olmuşuq. Elşad Quliyev və Taryel Vəliyev. İlk dəfə Respublikanın əməkdar artisti, sevimli, bəli, hamısını bilirsiniz, Mətanət xanım İskəndərli, mənim sözlərimə yazılmış İstərəm adlı mahnımı, Yox da, ümumiyyətlə, mən danışma olayım, axı, mən özüm də televiziyonçuyum, bilərdərə, rahatam. Ona da... Yox, çox səmimi, onda da mən təhləmsiz meydan. Yox, oturmuşam, mən çox səmimi danışıram, tanıyıram da mən İlhamə xanımı da tanıyıram. Bax, bu hallar var, bizim əməkdaşlar şoka düşdü. Deməli, cəmiyyətdə bunu bilməyənlər var. Şoka düşdülər, çünki İlhamə xanım birinci Qarabağ müharibəsini çəkəndə... O insanlar ki var İlhamə xanım haqqında indi yazırlar, bildilər, bilmədilər. Kol dibində gizlənirdər. Üç gün sərasər Tovuzun Əlibəyli kəndində silahsız əlimdə mikrofon İlhamə xanım reportaj aparır. Əyləşək, əyləşək. İndi blogger adlandırırlar. Və yaxud da çox üzr istəyirəm. Mən danışım, sonra siz deyim. Çox üzr istəyirəm. Üç dənə verməşil, bir dənə toğuq götürülə güya xeyriyyəçilik bəzlə. Durur İlhamədən, sən nə haqla məndən danışırsan? Kim? Ad çəkin, nə inirəm belə? Mənə lazımdır. Bizə lazımdır, mən sevirəm, adlar çəkilsin. O Amil Xəlil deyil ki, mən onun adını çəkim. O tanınmayan, yoldan keçən bir adamdır. Bəlkə də 5-ci sinif qutarıb. Mən bilmirəm kimdir, bildi-bilmədi döşəyir. Divijeniya necə olub? Divijeniyanı... Ona gələcək İlhamə xanım. Cəmiyyətdə bir dəqiq, səbirli olaq. Aytan xanım, bilmirəm niyə birbaşa belə başladı. Sözünüzü mən də şoka düşdüm. Amma sizin o saydıqlarınız bizim əməkdaşları şoka saldı. Arzuman belə dedi ki, ay, maladayız, plan. Çünki bu bilmir, cəmiyyət bilmir. Mən 1900-kən verdik ki, mən dedim, mən danışam, səni təqdim edeyim. Bir dəqiqə, səbirli olaq. Cəmiyyət niyə İlhamə xanımı yaxşı bu formada tanıyır?
Əyləşin Zahir bəy. Cəmiyyət belə bəzi insanlar, hey cəmiyyət deməyin, cəmiyyət İlhamə xanımı görəndə bu saat öpürdülər, qucaqlayırdılar verilişə gələ-gələ. O video çəkdirir, bu video İlhamə xanım kimin ərin əlindən alıb, kimin uşağını gözü yaşlı qoyub. İlhamə xanım, bizi də gəl. Nə olub, nə xəbər, İlhamə xanım ziyalı ailədə dünyaya gəlib. Divijeniya sözünü rusça bilməyənlər varsa, divijeniya Azərbaycancıya tərcüməsi hərəkət deməkdir. Onu de görüm, İlhamə xanım, de görüm, onu necə oxuyursan, bir oxuyacağım. Bir dəqiqə oxuyacağım, qoy bir gəlim necə olub da. Onu gələcəm, çünki suallarım olacaq, bir oxu görüm necə oxuyursan. Qəribə hisslər yaranır, öpürəm ürək parçalanır, yanaqlar ot tutub yanır. Ala bu nə deyəcəyin yadı, həyat özün aruşəyin yadı, sabah Rajenya, Rajenya sözü ad Azim, günü deməkdir. Sabah nə? Sabah. Sabah deyir Rajenya, Rajenya nə deməkdir? Bilirəm, daha az günü. İlhamə xanım, bunların heç birisi ayıb deyil. Bir dəqiqə də, aşı bir dəqiqə, siz mənim olmuşsunuz, həks eləmirsiniz, yox. Yo, mən İlhamə xanıma sual verilir, məni qoyun üstə ağzım açım, yarımçıq qoymayın, hər halda burada mənə ən yaxın. Deməli, mərkəzi imkan vermir. Bir dəqiqə sualı da verərsən də, bir də müəllim. Çünki o da Azərbaycan Dövlət Televiziyasının əməkdaşı olub. Mən fikrimi deyə bilmirəm. Evimdə oturmuşdum, bir də gördüm ki, bu mahnı dəbə düşən üçdür də. Mən də İlham Pərlərim gecələr gəlir, şair adamam. Şairliyin məktəbi yoxdur axı. Düzdürmü? Ana bətnində verilir. Okean otayında da, Amerikada da məktəbi, universiteti yoxdur. Müəllimliyin, həkimliyin var, gedirsən, kamilləşirsən. Bunu qoydum bura, bir də gördüm, Allah bu nə deyəcəyini yadı, həyat özün arışəyini yadı, baban astır. Dedim, ay bala, biz yatırıq axı, evdə biz üçdə oxumayın bunu. Gedin, evinizdə oxuyun. Və bu mahnıya mən müraciət elədim, görüm bu mahnıda nə söz var, söyüş var, təqqir var. Gördüm, deyir ki, hələ deyirəm qızım azdır, birinin adı Gülnazdır, bir yanımda solmazdır, bir yanımda jeniyadır. Bu nə deyəcəyin yadı? Gördüm ki, gəlin, Aydın xanım müəllim, gəlin. Yazıb ki, bir yanımda solmazdı, Gülnazdı. Bu mahnını mən, deməli, efirlərin birində oxuyandan sonra trend oldu. Bura, bura. Filmdə çəkdilər. Divijeniya Aybəniz. Bu yaxınlarda artıq Lənkəranda çəkilib də. Salam Aydın xanım müəllim. Necə? Yox, sizə getməmişim Lənkəran. Zəlzəliyə də düşdüm. Hamı gəlirdi, oteldə otura bilmirdi. Cəmiyyət niyə bu cür qəbul eləyir İlhamə xanım? Cəmiyyətdə olaraq mənə təsir edir, bir şairə marketə daxil olur. Məsələn, mağazaya daxil olur, bu pula görədirmi, bu mahnını, bəli, ona cavab verərsin. Aytan xanım da mənə tanıyır, niyə belə agresiv danışdınız, çox pis oldum. Valla, mən deməyəcəm sizə, siz imkan verməliniz, axıra çatın. Verilişdə, verilişdə olmuşdu. Bax, siz məndən gəlsiniz, yaddaşınız yaxşı, biz bir verilişdə ekspert idik, düz danış, düz danış. İki milyonu keçib. Yox, şairə olaraq normaldırmı bu? İzləyicilərin. Məcbur oldu, dəyişdi xətti. Zahir doktora verək, verəcəm söz. Zahir doktor, bir dəqiqə verəcəm söz. Doktor götür, bir dəqiqə. Biz cəmiyyətdə özümüzü necə aparırıq? Həkim, müəllim, şairə, yazar, jurnalist fərqi yoxdur. Cəmiyyətdə bu dəqiqə özümüzü necə aparırıq? Yaxın tutun. Xoşunuza gəlirmi indiki cəmiyyətdə, bax, sosial media daxil olmaqla? Yox, nə təsir edir? Yaxşı, sizə misal, bax, İlhamə xanımı niyə qınadı? Dedi, şairədi, niyə o mahnıları oxuyur, pullarını düşür? Mən bir Azərbaycan qadınına yaraşdırmıram o cür hərəkətləri. Normal qadın. Allah balığı saxlasın. Səhərdən, bilmirəm bu niyə daşqalaq olub, bütün dövrlərdə bu şairlər. Nəsiminin dərsini soydular. Hüseyin Cavid belə də, bildirsə necə. O doktorumuz desin. Bilməm niyə gəldi. Normal qəbul edirsiniz. Kəl Müşfiq bu cürə. Biz axı niyə, nə olub? Doktor, normal qəbul edirsiniz. Ay Amil müəllim, şair mahnı da oxuya bilər, rəqs eləyə bilər. Divijeniya nə deməkdi? Ay bala, açın, baxın rus dili kitablarını. Divijeniya hərəkət deməkdir. Rajenya ad günü deməkdir. Daş deyil yaxı, biz insanıq. Doktor, necə gəl, indi gördünüz cəmiyyəti. Bu cəmiyyətin bir üzvləyədir burada. Bunu alqışlayıram, bu söhbəti. İlhamə xanım neyini, vay balam. Adam var ki, gedir ev yıxırı, cəmatın ərini alır əlindən. Cəmatın uşağını gözü yaşlı qoyur. Mənə yazıb Samirə xanım ki, İlhamə xanım nə danışır orada? Gəl elə yanında da əyləş. O nə mesajdır, ona aydınlıq verəcəksən ki, İlhamə xanım nə danışır orada? İlhamə xanım danışdığın danışı əyləşə, bu indiyə qalmamışdı. Doktor, normal qəbul edirsiniz.
keçib kim? Kimi var aşıq mahnısı? Küçədə görürük, axşamda görürük. Onu biz qəbul edə bilirik darmalıdır. Vaxtı nəyə qəbul edə bilər? Doktor, bu mahnını mən yazmamışam. Doktor, siz bir ziyalının ələ salınıb gülməyini qəbul edirsiniz. Bunun üzr istəyirəm. Bir ziyalının ələ salınıb gülməyini qəbul edirsiniz. Məşə, ələ salan özünüz kim mənə ələ sala bilər? Geçsin öz ailəsi. Aytar xanım, kim ələ salır? Heç kəs ələ sala bilər. Bütün cəmiyyət. Bütün cəmiyyət. Ətrafdan ararım. Bura bax, ora baxma, Laliyə baxma. Yox, bir dəqiqə. Qanararından, doktor, qurban olun. Cəmiyyət. Məni öpürlər, qucaqlayırlar. Bu Divijeniya sözünə görə məni filmə də dəvət elədilər. Sual mənə verilməyib. Divijeniyaya görə, bax Divijeniya ayfəni, cadugər rolu. Deyirlər ki, şairədir, şairənin üçtək vəzifədir, üçtək bir işdir, bir şairənin... Şairə deməsin, gülməsin, ağzına beton alsın, otursun, məhrum olsun. İlham xanım, siz... Səhv görməlidir, sizi bir dəqiqə gözləyin, bir dəqiqə xahiş edin. Siz Space kanalında havayı işləyirsiniz. Pul alırıq, maaş alırıq. Siz havayı pasiyentə baxırsınız. Mən havaya baxıram. Ola bilər də, şəhid ailəsi. Amma ümumən, havayı baxsanız özünüzü saxlaya bilərsiniz, ailəni saxlaya bilərsiniz. Təbii ki, burada heç kim havayı öz əməyini, intellektini satmır. Müasir dövrdə intellektivi trendə çevirib sata bilirsənsə, sən ən ağıllı adamsan, səni tənqid edən, söhüş yazan, təhqir edən adamlar ən mənası və üçrümdə olan adamlardır. Çünki onların əlində bacarığı yoxdur işte. İlhamə xanımın bu trendlərə qədər izləyicilərinin sayını və bu trenddən sonraki izləyicilərinin sayını. İlhamə xanımın bu mahnısından sonra 11.001 əməliyyat keçirdi havayı qanarar olaraq... Telefon butkasında reklam eləsə, təzə telefon alırsa... Deməli, əqidəsini şəxsiyyət edəsini niyə satır ki? Bədən satmır, əqidə satmır, mənəviyyatı satmır. Bir dəqiqə, xayiş edirəm. Mən danışıram, xayiş edirəm, çox xayiş edirəm. Yəni, əgər İlhamə xanım bacarığını və yaxud, diqqətli olun altında cızıram, hər birinizə aiddir. Əgər mənim anam yaxşı yemək bişirirsə, yalnız mənə verirsə, onu sata bilmirsə, anam... Çox mənasız işlərlə məşğuldur. Çox mənasız. Əgər mənim qardaşım, bacarığı varsa, ancaq öz ailəsinə onu işlədiysə, ictimai əhəmiyyəti, sosial əhəmiyyəti yoxdur. Çox mənasız bir adamdır, faydasız bir insandır. İlhamə xanım görür ki, sizin toplumunuz, bizim toplumumuz İlhamə xanımın Divijeniya mahnısını istəyir. Çünki meyxanaçılar da onu oxuyurdu, çünki xalq artistləri də quc-quc mucmu oxumurdu Brilliant xanım. İlhamə xanım oxumurdu Gülbəcim mahnılar, indi klassika da onlar. Siz bəyənməyə bilərsiniz, siz yalandan özünüzü intellektual sahə bilərsiniz. İki qardaş meyxanası... Bütün günü operaya gelsə... Diktata koy davayda svidaniyə dedilər. Olmadı, siyasi... Burada əslində bəyənmədilər, Rusiya bəyənəndən sonra... Və İlhamə xanımın... Biz onu cəmiyyətdə böyük bir meyxan elədik. İlhamə xanımın hörmətli aparcılığı olanla... İlhamə xanım... Hə, bir neçə müğənnə oxudu, xalq müğənnələrdə oxudu. Amma pul gəlmədi ondan, başa düşürsün. Hələ Bədiyü Şuranın duyan elədiyi vaxtda bunun hekayəsini, öz kitabını çap eləyir, almırsan. Aydın xan məcburdur ki, verilişdə Amillə tetatet qalmaqal eləsin, camat baxsın, trendləşsin. Aydın xan da haradasa geçsin, xəstəxanda onu avayın malzələsin. Cəmiyyəti sağlam zorundan zəhərlənmək deyil mi bu? Nəyi sağlam, nə eləyir? Sağlam yoldan Yeni yetmələr, Azərbaycanda bütün psixoloqlar əladır. Yeni yetmələr, o da var. İnsanların zəhəriyyə psixoloqlar yoxdur. Ay, sağ ol. Ben niye onda siz öz həmkarlarımıza qarşı getmiş? Yox, hey, kim? Bir deyim. Əsəbləşir əmin mənə. İlhamə xanım da problem onda olub ki, İlhamə xanımı televiziyalarımız qonaq gələndə, üzr istəyirəm, düzgün təqdim eləməyiblər. 1994-cü ildə... Biz köyünəyə qayıtmayalım. Ya köyünəyə qayıtmayalım. İnsan özü-özü təqdim etməyə bacarmalıdır. Üzür istəyirəm. Alim bəy. Bunun şehirləri Bədiyü Şuradan götürdü. Dövlət televiziyasında xəbər aparıcısı. Redaktor var idi ki, çox savadlı oğlandı. Çox savadlı. İndi də teleparcı kimi fəaliyyət göstərir. Nəyə misal çəkirəm? Onu dönəmində başqa bir kanalın, başqa rəhbəri... Ona bir musiqili veriliş verdi. Gətirdi və dedi, oyna efirdən. Bu adam dedi, istəmirəm mən, dedi, oynamalısan. Bu adam başladı efirdə oynamağa və cəmiyyətdə indi artıq onu o cür tanıyırlar. Halbuki onu mən yaxından tanıyıram və bilirəm onun savadı, onun yazısını bilirəm, onun redaktəsini bilirəm.
Amma özünə də deyəndə deyir, nə edirəm, mən, məni məcbur elədilər, mən buna gəldim reytingə görə. Zamanın tələbinə görə. Peşmansanmı deyəndə qalır ki, yol arasında. Deyir, orada bəy idim, amma indi düzdür, biraz, indi day demirəm də, bununla başlayan söz. Belə eləyirəm, amma məni məcbur elədilər. Samirə xanım, cavab verəcəksiniz. Cəmiyyətdə özümüzü necə aparırıq? Salamlayıram hər birinizi. Çox gözəl mövzu qoymuşsunuz, Amil bəy. Bilirsiniz, gəlin belə deyək. Mən əgər borç yemək istəyirəmsə, məcburən mənə borcu verməlidirlər. Yəni, bizim bugünkü çox əfsuslar olsun, çox əfsuslar olsun. Səviyyəmiz gəlib o həddə çatıb ki, o həddə çatıb. Yəni, insanların ümumi çoxluğu mən deyirəm, ha, azlığı demirəm. Səviyyə o həddə gəlib çatıb ki, biz yüngül şeylərə və belə deyək də, biraz gülməli, məzəli bir şeylərə daha çox dəyər verir, qiymət verir, baxış verir. Nəinki sənət əsərlərinə, gəlin belə deyək. Mən, misal üçün də, özümü deyirəm elə, 19 mahnımda alim də bilir, Allah şükür. Qızıl fonddadır, ya nə bilim, mən dünya ölkələrində harada bayrağımızı qaldırmışam. Bir dənə bir şəkil qoyursan, ya hansısa əsər oxuduğum əsərdən bir balaca bir kəsib qoyuram. Ora 10 dənə, 15 dənə, 20 dənə, 100 dənə baxış gəlir. Amma üzr istəyirəm, Samirə xanım bir məclisdə rəqs elədi cavanlarla. O rəqsi götürdülər, milyonlarla adam baxdı. Yəni artıq biz buna cəmiyyət bunu mu alışmışıq, cəmiyyət bunu istəyir.